Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xalq artisti Şahnaz Haşimovanın səhhətində problem yaranıb. Axşam az xəbər verir ki, 66 yaşlı xanəndə Gəncə şəhərində xəstəxanaya yerləşdirilib. Bu haqda Haşimova özü məlumat yayıb. Şahnaz Haşimova hazırda vəziyyətinin yaxşı olduğunu əlavə edib. Allah şəfa versin.